Axtarılan şəxslərdən biri Adil idi. Adil Çeçenistandan Gürcüstana keçib, sonra geri dönəcəyini həyat yoldaşına deyir. Adil, üzünü də göstər də səni görək. Onun üzünü göstərdin. Üzünü göstər. Üzünü hanı göstər. Üzü görünmür o. Səhv, o səhv adamdır. Kameranı açın. Bir dəqiqə yenidən açam. Yox, onun adı deyil. Ay qız, bir dayandana sən də. Məni öldürdülər. Allah haqqı məni öldürüblər. Adildir. Adil hardasan? Və Adil deyildir. 8 gündə hardasan səni axtarıram mən. Sənin balaların səni axtarır. Hardasan 8 gündür? İstanbuldayam mən, vallahi İstanbul. Nə gəlsən İstanbulda? Gürcüstan adı ilə getmişsən sərhədi keçməyə 8 gündür səni axtarmadığımız yer qalmıyor. İqbalların ağlaşır sənin. Türkiyədə nə gəlsən İstanbulda? Bilmirsən, Türkiyəyə gələn işləməyə gəlir. Nəyə gəlir, bilmirsən? Yox, mən bilmirəm. Sən İstanbul adı ilə getmişsən. Ha, nəysə. Nə nəysə? İndi gördün məni? Gördüm, nə gəlsən orada? Evinə qayıt. Qızın evdə ağlaya-ağlaya qoyub gəlmişəm səni axtarmağa. Bir həftədir ağlayır. Evinə qayıt. İşləyirəm, abala, işləyirəm. Bu işləyim, qayıdacım ayın axırı. Qayıdırsan evinə ya yox? Bir kəlmə. Axşam, ayın axırı qayıdıram. Telefona girirsən, 2 gün bundan qabaq telefona girdin, səsimə qulaq asmadın. Girdin, baxdın, çıxdın. Sənin bacın, qardaşların, anan nə gündədir? Kamil nə gündədir qardaşın? Sən düşünmürsən qardaşını, o xəstə qardaşını, balalarını düşünmürsən? Məni düşün də heç olmasa. Ayın axırı qayıdacam deyirəm və işləyəm, işləyəm. Bir dəqiqə, Adil, bəs sən bilmirsən ki, bir xoş qədəm var. Yerin deşiğində də olsan tapıb səni çıxaracaq. İşinə dönüm. Bar xəbər elə də. Xoşgədər xanım, bilirəm. Bilmədin səni. Çeçenistandan vurub Gürcüstana, Gürcüstandan da Türkiyədə. Gördün adamı necə tapırlar? Hə, gördün? Necə? Mən zəng eləməsəm tapardınız. Bəli. Arxanca deməli getmişdilər. Bir də baxır deyir ki, burada deməli mən sizə bir şey deyim. Mən buradan bütün bizi izləyənlərə və bizə dərhal məlumat verənlərə təşəkkür edirəm. Adilin şəklini atdılar bizim əməkdaşlarımıza ki, Xoşqədəm xanıma göstərin bunu. Mən bir dəfə bir söz demişəm, Adil, bunu yadınızda saxlayın. Bir ailənin, əmin ol, 5 üzvü varsa onun biri mənə sevir və mənə evdə nə var hamısını deyir. Sənin də yanında ən yaxın adamın anında Adil Türkiyədədir dedi. İndi sənə sözüm. Bax, gəl həyat yoldaşın burada ağlayır. Həyat yoldaşın burada gözyaşı tökür. Getmisən işləməyə, yaxşı eləmisən qardaş. Ailənə niyə xəbər vermirsən? Xoşqədən xanım, mən telefonumu yitirdim, başa düşürsünüz? Telefonun 2 gün bundan qabaq WhatsApp-a girilib çıxıbdır, nəyə görə? Amma səslərə qulaq asmıyıbdır. Biraz bu tərəfə qoy, tamaşaçılar da gül cəmalın, aha. Bəli. Səslərə qulaq asmamışsan, girmirsən 2 gün bundan qabaq, Kamalə səs atıb, zəng elibdir ki, Adil WhatsApp-dadır. Biz girən kimi sən bağlamışsan telefonu. Niyə? Avala, Mən 10 gün bundan qabaq mən telefonumu itirmişəm, mən WhatsApp-a nə tərk edəm? Yaxşı, Adil, tamam, telefonunuzu itirmisən, kişilərin qayıt bu... Evinə qayıt, istəmirəm heç nə. Uşaqlar ağlaşır orada, Firuzə ağlayır orada, anam, atamı çağır, atamı gətir. Yaxşı, ayın axırı evdəyəm. Ayın axırı yox, günü sabahdan evinə qayıt. At bir dayandı, nə bir toparlansın səndə. Sizdən ötəri köllərə düşmüşəm, deyəmə? Hə, necə? Mən onlardan ötəri düşmüşəm, də bəd çöllərə. Mən bilirəm. Adil, mənə başqa şeyləri danışdırma. Baxdın da gözlərimə. Bir dəqiqə, gözlərimə bax, buradan gözlərimə bax, çox yaxınlaşdırıram. Nəysə, gəl indi verəcəm nömrəni qıza. Qız danışsın səndən. Özün də tez tələsik, toparlan, gəl Azərbaycana. Gəlməsən, səni özüm gətirəcəm, oldu? Fəhlə işləyirsən, hə, orada? Əgər, burada avtomoykada işləyirəm, maşın yılan yerdə. Mən sənə düzəldəcəm işə, gəl.
Baş üstə. Hə, gəl. Baş üstə. Razı qaldın. Razıyam. Gəlsin. Yaxşı.